Çox uşaq vaxtlarımdan oyun oynayıram. Dəqiq desək ilk oyun təcrübəmi 5 yaşımda atamın o vaxtki Samsung Galaxy telefonunda driving oyunu ilə etmişəm. Sonra Subway Surf falan deyərkən mobil telefonlarda bir çox oyun oynamışam. Bu oyunlar daha çox rəqabət istəyən onlayn oyunlar idi. Yaşım indi bir xeyli irəliləyib və açığı bu onlayn tipli oyunlar məni əvvəlki qədər içinə çəkə bilmir. Bəzən bizim ekiplə bir-iki əl Free Fire və ya bu futbol oyununda max 1 saat keçirib çıxıram. Sözümün canı onlayn oyunlar artıq mənə özünə cəlb edə bilmir. Xoşlamıram qardaş, oyuna fokuslana bilmirəm. Mobil bazarında da normal oyun yoxdur. Ya rəqabətçi mobil oyunlar, ya da nə olduğu bilinməyən, sırf asan pul qazanmaq üçün dırnaq arası oyunlar var. Belə olduğunda təəssüf ki, mənim kimi kompüteri olmayan insanlar üçün o mükəmməl oyunları təcrübə etmək bir yuxudan ibarət olur. Amma mən əl çəkməyəcəkdim və araşdırma etməyə başladım. Bir dənə görəm, hər kəsin tərifləyə bitirə bilmədiyi o mükəmməl oyun 2024-cü ildə mobilə çıxıb. O oyun təbii ki, Katana Zero idi. Katana Zero müstəqil bir Souls-like oyundur. Lore dildə desək, bir vuruşda ölüb, bir vuruşda öldürdüyün və təkrardan eyni yeri oynamaq vəziyyətində qaldığın bir oyundur. Əlbəttə bunun yanında aksiyon və platforma hissələri də bol-bol mövcuddur oyunda. Oyunu ortalama 3 saatda bitirə bildim və deyə bilərəm ki, bu oyun bir möhtəşəmdir. İnsanları qılıncdan keçirmək, güllələri, vuruşları dozlamaq mənə dəhşət zövq verdi. Düzdür, yer dəli olduğum, hətta oyunu buraxmaq dərəcəsinə gəldiyim vaxtlar da oldu, amma hekayəsindən və mükəmməl oynayışından ötəri oyuna davam etmək məcburiyyətində hiss etdim özümü. Və dediyim kimi də oyunu bitirdim. Oyun həqiqətən çətin bir oyundur. Yəni birdən-birə məkana girib hamını öldürüb çıxa bildiyim bir oyun deyil. Rəqiblərin bəziləri bizim vuruşlarımızı kontrlaya bilir. Hətta kontrladıqdan sonra bizi yerə sərib öldürə də bilir. Oyun sizi hər hansı bir məkana girmədən əvvəl oturub düşünməyə və taktika qurmağa məcbur edir həqiqətən. Məkan quruluşlarda taktika qurmaq üçün ideal dizayn edilir. Rəqiblərdən gizlənmək üçün sis bombası, rəqiblərə atmaq üçün şüşə, daş, bıçaq və daha bir çox alət var. Bu da oyuna müxtəliflik qatır və sıxılmırsınız. Oyunda gizli gedə biləcəyiniz hissələr də var. Bu arada ümumiyyətlə oyunun bölüm dizaynları baxımından yetərli müxtəliflik göstərə bilir bizə. Bəzi bölümlər bir-birini təkrar etsə də, oyunun tüm çoxluğuna baxaraq yetərli olduğunu deyə bilərik. Bu oyunda xəstəsi olduğum bir hissə daha var. O da kontrlama mexanikasıdır. Normal oyunlarda düşmənin hər hansı bir gülləsini və ya hərəkətini kontrladığımız zaman normal olaraq güllə və ya düşmən dayanır. Burada isə güllə düşmənə geri qayıdır və bu da rəqibləri öldürərkən aldığımız zövqü 2 qatına çıxarır. Həm də oynanış mexanikalarına müxtəliflik qatır. Oyunun platforma hissəsi yetərli gəldi mənə. Nə çox baydım, nə də çox az dərəcədə platforma mexanikası gördüm. Normanı əldə tutublar məncə. Bu oyunda oynanış baxımından tək bəyənmədiyim bossların sayının azlığı oldu. Oyundakı bossların sayı çox azdır, amma yenə də bu bosslar yaxşı dizayn edildikləri üçün elə də sıxılmırsınız. Amma mənə görə mənfi bir hissədir oyun üçün. Buradan sonra danışacaqlarımda spoiler olacaq. Əgər oyunu oynamamışsınızsa, bu hissəni keçməyinizi tövsiyə edirəm. Hekayə. Oyunumuz Zero adlı bir qılınc ustası ilə başlayır. Bu Zero adlı dostumuz 1-2 adam öldürür və başa düşürük ki, Zero normal bir qılınc ustası deyil. Çox sürətli və anormal dərəcədə qılıncdan istifadə edə bilir. Biraz sonra Zero psixoloqun yanına gedir və öldürmə missiyalarının bizə kim tərəfindən verildiyini başa düşürük. Təbii ki də psixoloq. Psixoloq bizə bir iynə vurur və bir-iki şeydən danışır. Sonra yenə adam öldürməyimiz üçün bizi yola salır. Hekayə tam olmasa da belədir. Çox dərinliyə getmək istəmədim açığı. İlk olaraq oyunun hekayəsini bəyəndim. Tam belə qaranlıq tonlarda yaxşı bir hekayə olur. Bu hekayəni oynanışa da yaxşı yedirildiyini düşünürəm. Tək bəyənmədiyim oyunun sonu oldu. Yəni oyunun sonunda tam bir nəticəyə bağlanmır. Oyun haqqında deyəcəklərim bu qədər idi. Oyun ən yaxşı müstəqil oyunlardan biridir. Məncə də 10 üzərindən 8'lik bir oyundur. Bu qədər, görüşərik.